Sabahtan itibaren oktyabrın 1'ine kadar Bakı metropoliteni Bənövşəyi xəttinin stansiyalarına giriş saat 23:30'da bağlanacak. Bu barədə reportaj qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verir. Onun sözlərinə görə buna səbəb Xocasən avtovağzal sahəsində qatarlarının hərəkətini təşkil edilməsi ilə bağlı işə başlanılmasıdır. Odur ki, avtovağzal, Memar Əcəmi və 8 Noyabr stansiyalarında qatarların hərəkəti vaxtından əvvəl məhdudlaşdırılacaq.